Salam əziz dostlar, bugün mən sizlərlə yeni mövsümdə Kəpəz klubunun yeni mövsümə hazırlıqlarla əlaqəli olaraq məlumatı çatdırmaq istəyirəm. Hamımıza məlumdur ki, çempionat sona çatdı və hansı klublarda ki, sponsorlar var, maliyyə imkanları var, onlar artıq, necə deyərlər, yeni mövsümə, yeni oyunçular klublarına qatılması üçün axtarışa çıxıbdılar və hətta Kəpəz klubumuzdan bir neçə legionerə və bizim aparıcı oyunçularımıza, yerli oyunçularımıza təkliflər gəlibdir və mətbuatdan aldığımız məlumatlara görə artıq bir neçə oyunçumuz digər klublara keçməsi haqqında hətta qərar da veribdilər. Bu nəyə gətirib çıxardacaqdır? Bu ona gətirib çıxardacaqdır ki, Kəpəz klubunun əgər yaxın günlərdə sponsorundan xəbər çıxmasa, klubumuz yeni mövsümə çox çətin bir durumda start verəcəkdir. Çünki dövlət tərəfindən ayrılan 3 milyon klubumuzun bütün problemlərin həllinə kömək olmur. Ona görə ki, klubumuz bildiyimiz kimi öz stadionu olmadığına görə icarəyə digər klubların stadionunu götürürlər, ora xərclər çəkirlər və eyni zamanda da digər xərclər də nəzərdə alınmaqla bu 3 milyonun, necə deyərlər, tərkibində olduğu üçün klubumuz bu oyunçu problemini həll edə bilmirlər. Bilirik ki, müasir futbolda hər bir futbolçu yaxşı maaş almaq istəyir, yüksək peşəkarlığı olan futbolçuların qiyməti də bahadır və ona görə də klubumuzda hər hansı bir aparıcı oyuncunun alınması bu günləri absurddur. Çünki klubumuz bildiyimiz kimi artıq bir neçə ildir sponsorsuzdur və dövlət tərəfindən ayrılan pul da kifayət etmir ki, həm klubun oyuncularını, eyni zamanda da müxtəlif yaş qruplarında olan akademiyanın uşaq futboluna maddi, necə deyərlər, maliyyə sərf olunması kifayət qədər olmur. Və nəticə etibarilə də həm uşaq futbolunun inkişafı və eyni zamanda da klubun aparıcı oyuncularının Premier Liqada yüksək səviyyədə çıxış etməsi təmin edilmir. Bizi nələr gözləyir? Bizi o gözləyir ki, əgər biz, yenə deyirəm, klubumuzun qalıb yüksək liqada normal futbol göstərməsi üçün özümüz səfərbər olmağın və klubumuzun hesabı var, çalışaqın ki, imkanımız çərçivəsində hər ay klubumuza maddi dəstək göstərəyin. Mən hesab edirəm ki, biz əgər həqiqətən də klubumuzu seviriksə də, o klubumuzun hesabına az bir miqdarda da olsa, yəni sayımız çoxdur, belə götürəndə Kəpəzi sevərlər çoxdur, yəni hamımız o klubumuzun hesabına dəstək olağın, maddi dəstək olağın və heç olmasa icarəyə götürülən stadionun və digər xırda xərclərin aradan qaldırılması üçün klubumuza dəstək olar. Yoxsa əks təqdirdə klub demək olar ki, yeni mövsümdə bu maliyyə durumu ilə irəli getsə, birinci divizyona düşməsi qaçılmazdır. Mən inanıram ki, məni eşidən Kəpəz sevərlər çalışacaqdırlar ki, bu barədə fikir bildirsinlər və biz yenə deyirəm, səfərbər olunmalıyıq və çalışmalıyıq ki, klubumuzu qoruyub saxlayaqın, klubumuzun bu çətin günündə onun yanında olaqın. O ki, qaldı mətbuatda gedən müxtəlif yazılar. Mən çox xahiş edirəm ki, hər bir yazılan yazıya inanmaq lazım deyil, hər bir yazının rəsmi açıqlaması olmalıdır. Çünki, yenə deyirəm, sosial şəbəkədə insanlar fərdi qaydada öz fikirlərini də açıqlaya bilərlər, fikir də bildirə bilərlər. Ancaq bu reallığı əks etdirib etdirməməyini biz rəsmi məlumatdan ala bilərik. Ona görə də gəlin, biraz səbirli olağın və gözləyəyin, görəyin ki, yaxın günlərdə klubumuzu hansı, necə deyərlər, məsələlər gözləyir, klubumuza qarşı hansı addımlar atılacaqdır. Bildiyimiz kimi gələn həftədə AFFA-da mətbuatdan aldığımız məlumata görə növbəti iclas keçiriləcəkdir və həmin iclasda klubların maddi dəstəyinin artırılması məsələsi müzakirə olunacaq. Əgər həmin müzakirə zamanı klublara əlavə 500 min və yaxud da 1 milyona qədər əlavə pul veriləsi olsa, Kəpəz klubu hardasa gələn il Premier Liqada, necə deyərlər, orta yerlər uğrunda mübarizə apara bilər. Yaxşı halda sponsor gəlsə, Kəpəz klubu həqiqətən də demək olar ki, bu problemləri həll edəcəkdir. Yox, əks təqdirdə sponsor olmasa, klubumuza da əlavə pul verilməsə, yəni o 3 milyondan klubumuzun gələn mövsümdə yüksək yerlər uğrunda mübarizə aparması, necə deyərlər, hesab edirəm ki,
alınmayacaqdır və klub yenə də yüksək liqada qalması üçün mübarizə aparacaqdır. Yaxşı halda 9-cu, 8-ci, pis halda isə 1-ci liqaya düşərək, necə deyərlər, 1-ci liqada oynamalı olacaqdır. İndi isə mən sizinlə xudahafiz istəyirəm, hörmətli kəpəsevərlər və gələn görüşlərə qədər deyirəm. Özünüzü və yaxınlarınızı qoruyun, sağ olun.